Dövlət İmtahan Mərkəzi 2025-ci il coğrafyadan test toplusu birinci hissədə son mövzu olan Xəzər dənizi ilə bağlı 51 test var. Burada həmin testlərin təhlilini verəcəm. Xəzər və Aral dənizləri geoloji keçmişdə Dünya okeanının bir hissəsi olsa da, sonralar ondan tədric olunmalarının səbəbi Xəzər və Aral geoloji keçmişdə Tetis okeanının bir parça olubdur. Bir parçası olub, sonralar qurunun tektonik qalması nəticəsində Xəzər, Aral deməli Dünya okeanından tədric olunublar, ayrılıblar. Cavab D-bəndə verilən qurunun tektonik qalxmasıdır. Xəzər dənizinin ən duzlu körfəzi, Xəzər dənizinin ən duzlu körfəzi Abşeron yarımadasının qarşısında Xəzərin şərq sahilində yerləşən Qaraboğaz Qol körfəzidir. Düzgün cavab Y bəndində verilib. Hansı əlamətə görə Xəzəri göl adlandırırlar? Dünya okeanla birbaşa əlaqəsi yoxdur. O görə də Xəzər qurunun daxili kökəyində yerləşən bir göldür. Düzgün cavab A bəndində verilib. Dəniz adlandırılmasının səbəbləri testlərdə düşsə, sonra izah edəcəm onu. Düzgün cavab A bəndi. Dünya okeanla birbaşa əlaqəsi olmadığı görə Xəzərə göl deyilir. Düzgün cavab A. Şimali Xəzərdə suyun duzluğunun az olması əlaqədardır. Şimali Xəzərdə suyun duzluğu azdır. O gün ki, Xəzər dənizinə tökülən ən nəhəng Volqa çayı ki, Avropanın ən böyük çaylarından biridir. Bura tökülür. Xəzərdə suyun həmin şimal hissədən daha az olması, orada suyun həcminin az olması, Volqanın gətirdiyi bol su Şimali Xəzərdə duzluğu xeyli aşağı salır. Burada duzluq 1-2 promildir. Bu cavab axtaracaq. Buxarlanma qabiliyyətinin buxarlanmadan çox olması, buxarlanma qabiliyyəti buxarlanmadan çox deyil. Volqa çayının tökülməsi B bəndi doğru cavabdır. Volqa bol şirin su gətirir. Bunu müqayisə etmək olar Benqal körfəzinə. Qanq çayının gətirdiyi bol su Benqal körfəzində duzluğu xeyli aşağı salır. Düzgün cavab Volqa çayının tökülməsidir. Cavab B. Xəzərdə qiymətli balıq növlərinin Azərbaycan sahillərində zəngin olmasının səbəbi Azərbaycan sahillərində samur, qusar, qudyar, qara, bəlbələ, atay, cilgil, dəvəçi, şabran, stal çay, Sumqayıt çay, bizim Kür çayı, kiçik çaylar demirəm, Lənkəran çay, Biləş çay, Təngərut çay, Astara çay kimi çaylar tökülür. Bu şirin suya gəlir balıq. Ona görə şimali Azərbaycan sahillərində balıqlar, qiymətli balıq növləri çox zəngindir. Bu cavab axtaracaq. Qabarma çirkəməyə müşahidə olunması yox, suyun temperaturu və duzluğunun çox olması yox, sahillərdə güclü külək dalğalarının olması yox, Xəzərə tökülən çayların çoxluğu. Düzgün cavab D bəndi. Azərbaycan sahillərindən Xəzərə çox sayda çay tökülür. Bu da qiymətli balıqların şirin suya gəlməsi ilə nəticələnir ki, bu da balıqların, qiymətli balıqların çoxsa Azərbaycan sahillərinin. Düzgün cavab D bəndi. Xəzərin suyunun duzlu olmasının səbəbi dünyada ən böyük dərin göldür. Bundan da dərin göllər var. Çox böyük dərinliyə malikdir. Mətləbə dəxli yoxdur bunun. Gölə çoxlu çay tökülür. Əsas bu dögür axarsızdır, səthindən buxarlanma böyükdür. Xəzər dənizi axarsızdır, qurunun daxili kökəyindədir. Xəzərə bu qədər çay gəlir. Xəzərdən bir dənə də olsun çay başlamır, amma güclü buxarlanma hesabına səviyyəsi deyək ki, sabit qalır, yaxud gücü dəyişir. Ona görə də Xəzər duzludur, şirin su gedir, duzu qalır. Xəzərin duzlu olmasının səbəbi axarsız olmasıdır. Düzgün cavab D bəndi. Dəniz və okeanlar üçün xarakterik olan su itinə Xəzərdə yaşaması izah olunur. Xəzər bir aralar dedik, Tetis okeanının, Dünya okeanının bir parçası olubdur. Sonralar okeanda da su iti var. Xəzər dənizində çoxlu sayda su itinin olması, bunun geoloji keçmişdə deməli, bura Dünya okeanı tərkib hissəsi olmasıdır. Bu cavab axtaracaq. Bu cavabı da verilib Y bəndində keçmişdə Xəzərin okeanda birbaşa əlaqəsinin olması. Cavab Y bəndi. Xəzər hövzəsinə aid olan ölkələr qrupu. Xəzər hövzəsi Rusiya düzgündür, Qazaxıstan düzgündür, Türkiyə səhvdir, Azərbaycan düzdür, Əfqanistan səhvdir. İran düzdür, Rusiya düzdür, Qazaxıstan düzdür, Türkmənistan düzdür, Azərbaycan düzdür. 5 ölkə. İran, Rusiya, Qazaxıstan, Türkmənistan, Azərbaycan Xəzər hövzəsi ölkələrdir. Cavab B bəndi. C-də Özbəkistan, D-də Özbəkistan, Gürcüstan, Y-də də Türkiyə, Qırğızstan cavabları səhvdir. Cavab B. Volqa çayının Xəzər dənizinə göstərdiyi təsir
dalğalarının yaranmasına səbəb olur, elə səbəb olmur. Üzv aləmin inkişafına mənfi təsir edir, mənfi təsir etmir, əksinə müsbət təsir edir. Şimalda yanıtların artmasına şərait yaradır. Volqa belə bir təsir eləmir, yanıtının dəyişməsinə təsir eləmir. Şimal hissədə duzluq azaldır, düzgün cavab budur. Volqa çayı orada duzluğu xeyli azaldır, düzgün cavab D-bəndi. Xəzərin qışda dolan hissəsi və bunun səbəbi Xəzər şimaldan cənuba doğru 1000 kilometrdən artıq uzanır. Bu görə şimalla cənub arasında xeyli məsafə var. Həm də şimalda Xəzər dənizinin qarşısını keçə biləcək, şimaldan gələ biləcək hava kütlələrinin qarşısını keçə biləcək dağların olmaması soyuq hava kütlələrinin Xəzərin şimal hissəsinə sərbəst daxil ola bilməsinin səbəb olur. Bu da Xəzər dənizi şimal hissəsində suyun donmasını gətirib çıxardır. Bu cavab axtaracaq. Şərq iqlimi kəsin kontinentallığı və duzluğun aşağı səviyyəsi belə deyil. Orta güclü küləklərlə şirin suların cənubdan şimala gətirilməsi səhvdir. Cənub da deyil, cənub deyil, şeydə də deyil, cənubdur. Düzgün cavab Yeməndə şimal. Suyun temperaturu və duzluğun aşağı olması. Şimali Xəzərdə suyun temperaturu həm aşağıdır, həm də ki orada duzluq xeyli azdır. Cənubda duzluq 10 promildən çox olduğu halda şimalda duzluq cəmi 1-2 promildir. Volqa çayının təsirilə. Düzgün cavab Yeməndə. Xəzərin orta və cənub hissələrinin qışda donmamasının səbəbi temperaturun yüksək, duzluğun çox olması. Səbəb budur, temperatur yüksəkdir, duzluğu da çoxdur. Şimalla müqayisədir, o görə orta və cənub hissələr qışda donmur, cavab A-bəndi. Xəzər dənizi hansı ölkələrdən başlayan çaylar üçün eroziya bahisidir. Xəzərin ətrafında olan ölkələrinin həmçinin Türkiyə çaylarda Xəzərə gəlir, Kürdən arası nəzərdə tutulur burada. Deməli, A-da Qırğızistan çayları bura gəlmir, səhvdir. Həmçinin Ukrayna çayları A-bəndə o görə səhvdir. B-bəndə Gürcüstan düzdür. Özbəkistan səhvdir, Özbəkistandan bura çay gəlmir. Türkiyə, İran, Azərbaycan, Türkmənistan cavabı düzgün cavabdır. D-bəndində Əfqanistan çayları, Tacikistan çayları, Yeməndə isə Özbəkistan çayları Xəzər dənizinə gəlmir. Yəni bura Xəzər dənizi onlar üçün eroziya bahisi deyil. Düzgün cavab C-bəndi. Xəzər dənizinə aid olan əlamətlər. Qərb sahili boyunca axınlar şimaldan cənuba doğru hərəkət edir. Həqiqətində qərb sahili boyunca axınlar şimaldan cənuba doğru hərəkət edir. Nəticədə Abşeron yarımadasına, neft daşlarına ziyan vurur. Bir, doğrudur. Ən uzun sahil xətti Türkmənistana məxsusdur. Ən uzun sahil xətti Qazaxıstana məxsusdur. 1420 kilometr. Türkmənistan sahil xəttinin uzunluğu 1035 kilometrdir. Azərbaycanda sahil xəttinin uzunluğu bildiğiniz kimi 825 kilometr. Azərbaycan, yəni Qazaxıstan, Türkmənistan oturur sahil xəttinin uzunluğuna görə Xəzərdə 3-cü ölkədir. 2 səhvdir. Türkmənistandır, Qazaxıstandır. Ən uzun sahil xətti. Dərinliyinə görə Baykal və Tanqankadan geri qalır. Baykal 1620, Tanqanka 1435, 3-cü Xəzər dənizi deməli 1025 metr dərinliyinə görə düzgündür 3. Cənub-şərq hissəsində duzluq daha yüksəkdir. Cənub-şərq hissəsində duzluq 13,5 promilə qədər yüksəlir, düzgündür. Suyundan sorumlu istifadə olunur, Xəzər şorsudur. Şorsudan sorumlu istifadə edilmir, səhvdir. Sahilində yalnız türk dövlətləri yerləşir. Burada Fars dövləti olan İran, həmçinin Rusiya dövləti, Rus dövləti yerləşir bunlar. Deməli, türk dövlətləri deyil. Düzgün cavab oldu 1, 3, 4. Cavab C-bəndi. Xəzər dənizi üçün səciyyəvi olmayan cəhətlər. Cənub hissəsində duzluq daha azdır. Cənub hissəsində duzluq az deyil. 13,5 promilə qədərdir. Bu səciyyəvi olmayan cəhətdir. Bunu götürəcək. Ən böyük yarımadları şərq sahilindədir. Ən böyük yarımadları Mangistaudur, Buzacıdır, Türkmenistandır, Türkmenbaşıdır. Ən böyük yarımadlar həqiqətən şərq sahilindədir. Bu səciyyəvidir, bunu götürməyəcək. Qərb hissəsində şərqə nisbətən daha az çay tökülür. Qərb hissəsində daha çox çay tökülür. Yəni Azərbaycandan çox sayda çaylar tökülür. Bu da səciyyəvi götürməyəcək. Ural çayı vasitəsilə Şimal Buz okeanına çıxışı mövcuddur. Ural çayı vasitəsilə Şimal Buz okeanına çıxmaq mümkün deyil. Bu səciyyəvi deyil. 4-də götürəcək. Şimal hissəsi qışda buz bağlayır. Bu səciyyəvidir. Şimal həqiqətən qışda donur. Okean səviyyəsindən aşağı deyir ki, bu da səciyyəvidir. Xəzər üçün səciyyəvi olmayanlar oldu. Cənub hissəsində duzluq daha azdır. Qərb hissəsində şərqə nisbətən daha az çay tökülür və Ural çayı vasitəsilə Şimal Buz okeanına çıxışı mövcuddur. Bu Xəzər üçün səciyyəvi olmayan cəhətlərdir. 1, 3, 4 cavab oldu B bəndi.
Xəzər dənizinə qərbdən tökülən çaylar Vəlbələ, Samur, Viləş, Terik bunlar düzgündür. Xəzər dənizinə qərbdən tökülən çaylardır. Terik Rusiyadan, qalanlar Azərbaycan çaylarıdır. B-də Volqa şimaldan, C-də deməli Ural çayı şimaldan, D-də Terik çayı şimaldan, Atrik çayı cənubdan, Y-də Ural çayı şimaldan tökülür. Enbada şimaldan tökülür. Cavab Abəndi, Vəlbələ, Samur, Viləş, Terik. Xəzər dənizinə şimaldan tökülən çaylar Volqa, Ural, Enba cavabı doğru cavabdır. B bəndində Kür qərbdən, C bəndində Terik qərbdən, D bəndində Terik yenə də qərbdən, Volqa şimaldan idi, Samur qərbdən, Y bəndində Qudyalça qərbdən tökülür Xəzərə. Volqa, Ural, Enba Xəzərə şimaldan tökülən çaylar cavab. Xəzər dənizinin səviyyəsinin qalxması Samur dəvə çuvalında hansı dəyişikliklərə səbəb olur? Göllər şinoslu olur, göllər şinoslu ola bilməz. Çayların illik su sərfi artır, meşələr daha geniş sahibdir. Yenə də bu çayların illik su meşələr daha geniş sahib tutmur, səpdir. Dərinlik eroziyası güclənir, torpaqların mübitliyi artır. Bu da səp pişirdir, şoranlıqların sayısı artır, qurumsların səviyyəsi aşağı düşür. Şoranlıqların sayısı, qurumsların səviyyəsi aşağı düşməyəcək. Qurumsların səviyyəsi qalxır. Sahildə bataqlaşma prosesi güclənir. Bu cavab doğru cavabdır. Samur dəvə çuvalında bu dəyişikliklərə səbəb olur. Xəzər dənizi səviyyəsinin qalxması. Cavab Y bəndi. Xəzər dənizinin müasir problemləri səviyyəsinin qalxması 1, dənizin dibinə qalxması 2, sahil xəttinin dəyişməsi. Sahil xəttinin dəyişməsi problem deyil, elə problemdir. Səviyyə tərəddüdü problemdir. Stratovulkanların aktivləşməsi belə bir problem yoxdur. Səviyyəsinin qalxması ciddi problemdir. Quruma təhlükəsi yoxdur. Mineral ehtiyatlardan istifadə elə ciddi problem deyil. Deməndə buxarlanmanın artması, buxarlanma səviyyənin qalxması, ekoloji səviyyəsinin qalxması elə problem deyil. Ekoloji problem var. Səviyyə tərəddüdü, ekoloji, bioloji Xəzərin müasir problemidir. Cavab Y bəndi. Xəzər sahili dövlətlərinin ərazisində yerləşən müvafiq körfəzlərin müəyyəni. Türkmənistanda yerləşən Qarabağaz qoludur. Birə gələcək C. Azərbaycanda yerləşən Qızılağacdır. Qazaxıstanda yerləşən Mangistavıdır. Deməli, birə gəldi, Türkmənistana gəldi Qarabağaz qol, Azərbaycana gəldi Qızılağac, 2-yə gəldi A, Qazaxstana gəldi Mangistav B. Cavab B bəndi. Xəzər sahili dövlətlərinin arasında yerləşən müvafiq yarımadları müəyyənin Azərbaycanda yerləşir. Abşeron yarımadası 1-ə gəldi C, Qazaxstanda yerləşir. Buzaçı yarımadası 1-ə C, 2-yə A, Türkmənistanda yerləşir Çələkən. 1-ə C, 2-yə A, 1-ə C, 2-yə A cavab oldu D bəndində. Xəzər dənizinin cənubunun orta tuzu 13 promil, Baltik dənizinin orta tuzu isə 11 promillə bərabərdir. Xəzərin 4 ton suyundan alınan duzun miqdarı Baltik dənizinin 3 ton suyundan alınan duzdan nə qədər çox olar? Deməli, Xəzər dənizində deməli 4 ton orta tuzu 13, 4-ü vuracaq 13-ə, çıxacaq Baltik dənizində 3-ü vuracaq 11-ə. Bu cür nə yazırıq? Deməli, 4-ü vuracaq 13-ə, çıxacaq 3-ü vuracaq 11-ə. Xəzərin 4 ton suyu hər bir tonda 13 kiloqram duz var, 52 kiloqram. Baltik dənizdə 3 ton suyun hər bir tonunda 11 kiloqram, cəm 33 kiloqram duz var. 52-dən 33 çıxanda 19 kiloqram. Xəzər dənizindən alınan duzun miqdarı Baltik dənizindən alınan duzun miqdarından 19 kiloqram çoxdur. Cavab oldu 19 kiloqram Y bəndi. Xəzərin 6 ton suyundan alınan duzun miqdarı Qırmızı dənizin 2 ton suyundan alınan duzdan neçə kiloqram az olar? Xəzəri 13-dən götürəcək, Qırmızı dəniz məlum ki 42-dir. İndi Qırmızı dənizin 2 ton suyundan alınır, 2 vurulsun 42, 84 kiloqram. Xəzər dənizinin 6 ton suyundan alınır, 6-nı vuracaq 13 eləyəcək 78. Yəni 84 çıxsın 78 eləyəcək 6 ton. Bu cür yazırıq. 2-ni vuruq 42 eləyəcək 84, çıxırıq 6-nı vururuq 13-ə. Bu deyəcək 78, 84-dən 78 çıxan deyəcək 6 kiloqram cavab oldu B bəndi. Xəzər dənizinin aid olduğu hövzənin müəyyənin
Sarkin hövzəsi yox, Atlant Okean hövzəsi ilə əlaqəsi yoxdur, daxili xarici hövzədir Xəzər. Hind okeanına da, Şimal okeanında heç bir hövzəyə aid deyil Xəzər. Daxili xarici hövzədir, qurunun daxilində. Cavab sevəndir. Xəzər dənizi və yuxarı göl üçün ümumi olmayan əlamət. Yerləşdirir qitənin ən böyük gölləri, ormanları bunlar üçün səciyyəvidir. Gəmçilikdə istifadə olunmaları hər iki üçün səciyyəvidir. Ümumidir. Sahilində 2 və ya daha çox dövlətin olması yuxarının ətrafında Amerika Birləşmiş Ştatları, Kanada, Xəzərin ətrafında 5 ölkə var. Axarsız duzlu olmaları, bu ümumi olmayan budur. Xəzər axarsız duzludur, yuxarı gölü isə axarlı, şirin suludur. Cavab D-bəndir. Sahillərində iri şəhərlərin yerləşməsi, yuxarı gölün ətrafında çox iri şəhərlər var. Chicago'dur, Detroit'dir, çox da iri şəhərlər Xəzərin ətrafında məlumdur. Bizim Bakı olsun, İranda şəhərlər var, Rusiyada iri şəhərlər var, çox iri şəhərlər var. Düzgün cavab oldu, deməndə axarsız və duzlu olması Xəzər ilə yuxarı göl üçün ümumi olmayan cəhətdir. Xəzər dənizinin dibində baş verən tektonik proseslər səbəb olur. Səviyyənin tərəddüdünə səbəb olur. Cavab A bəndi. Səviyyənin tərəddüdündə dənizin dibində baş verən tektonik proseslərində rolu var. Cavab A bəndi. Azərbaycanın birbaşa Xəzər dənizində tökülən çayları: Samur çayı birbaşa Xəzərə tökülür 1, Türyan çayı kürə tökülür səbti, Qusar çayı birbaşa Xəzərə tökülür düzgündür, Tərtər çayı kürə tökülür səbti, Astara çayı birbaşa Xəzərə tökülür düzdür, Qanır çayı Mingəçevir su anbarında kürə tökülür səbti, Qudyal çayı birbaşa Xəzərə tökülür düzgündür. Düzgün cavab oldu 1, 3, 5, 7. Cavab elib C bəndində. Xəzər dənizinin yarımadaları Mangistau Xəzərin şərq sahilində yerləşən yarımadadır. Krım yarımadası Qaradənizdədir, səbti Mangistau düzgündür. Buzaçı yarımadası Qazaxıstanda Xəzərin şərqində düzgündür. Abşeron yarımadası Xəzərin sahilindədir, düzdür. Kor yarımadası deməli Skandinav yarımadasının yanında, Ağdənizin yanındadır. Burada deyil, səbti. Yurtland yarımadası yenə də Almaniyanın şimalında, deməli Skandinaviyanın yarımadasının cənubunda yerləşir. Burada deyil o. Düzgün cavab oldu Mangistau, Buzaçı, Abşeron yarımadası. Cavab oldu D bəndi. Xəzər dənizi hövzəsinə aid olub ancaq birbaşa Xəzərə tökülməyən çaylar. Şəmkir çay Xəzər hövzəsinə aiddir, amma Xəzərə tökülmür. Kürə tökülür 1. Qudyal çay birbaşa Xəzərə tökülür, götürməyəcək. Həkəri Araza tökülür. Deməli bunu götürəcək. Xəzər hövzəsinə aiddir, amma Xəzərə birbaşa tökülmür. Naxçıvan çay Araz çayına tökülür, Xəzərə birbaşa tökülmür, Xəzər hövzəsinə aiddir, götürəcək. Astara çay birbaşa Xəzərə tökülür, Sumqayıt çayı da birbaşa Xəzərə tökülür. Demək, Xəzərə birbaşa tökülməyən çaylar oldu. Şəmkir çay, Həkəri çay, bir də Naxçıvan çay. 1, 3, 4 cavab Y bəndi. Xəzər dənizinin qışda donmaya məruz qalan sahələrini müəyyən edin. Cənub-şərqdə qışda temperatur 10 dərəcə olur, su donmur. Şimal-şərqdə su donur 2. Cənub-qərbdə temperatur yenə də təxminən 10 dərəcə olur, su donmur. Şimal-qərbdə yenə də su donur. Donmaya məruz qalan yerlər oldu 2 ilə 4 cavab oldu B bəndi. Şimal hissələri donur ümumiyyətlə. Xəzər dənizinin şimalına aid olmayan əlamətlər. Duzluğa azdır, bu aid olan cəhətdir. Qışda donur, aid olan cəhətdir. Çox da aid olan cəhətdir. Çox dərindir. Bu aid olmayandır, cənub olan Xəzərin cənub hissəsidir. Duzluğu çoxdur, duzluğu çoxdur, duzluğu azdır. Xəzərə aid olmayan əlamətlər oldu, çox dərindir, duzluğu çoxdur. 4, 5 Xəzərə aid olmayan cəhətlər D bəndi. Xəzərin səviyyəsinin qalxmasına təsir edən əsas amillər. Şimaldan cənuba böyük uzunluğa malik olmasının mətləbə dəxli yoxdur. Dənizin dibində baş verən tektonik proseslər əsas səbəblərdən biridir. Əlverişli fiziki-coğrafi mövqeyin mətləbə dəxli yoxdur. Son illərdə iqlimdə baş verən dəyişikliklər ciddi təsir edir. İnsanların təsərrüfat fəaliyyəti yenə də Xəzər dənizində səviyyənin tərəddüdünə təsir edən amillərdən biridir. Məsələn, neft çıxarılır, neft suyun üzərinə dağılır, buxarlanmanı pozur. Məsələn, bu cür 2, 4, 5 Xəzərin səviyyəsinin tərəddüdünə səbəb olan amillərdir. 2, 4, 5 cavab oldu B bəndi. Xəzərin səviyyəsinin qalxmasının Azərbaycanda yaratdığı əsas problemlər. Torpaqların su altında qalması, səviyyə qalxanda torpaqların su altında qalır. Bu bizim üçün ciddi problemdir. Suvarma işlərinin çətinləşməsi, suvarma işləri ilə çətinləşmə səviyyə yuxarı qalxanda istehsal və sosial obyektlər dağılır. Bu düzgündür.
Dəniz nəqliyyatının fəaliyyəti çətinləşir, elə də çətinləşmir. Qurun suların səviyyəsinin qalxması bizim üçün ciddi problemdir. Deməli, Xəzərin səviyyəsinin qalxması bizdə yaradır. 1, 3, 5-i. Cavab oldu B bəndi. Xəzər dənizinin cənub hissəsinə aid olan əlamətlər. Miyan-Qala yarımadası və Ənzəli limanı buradadır. Bu İranda düzgündür bu. Duzluğa nisbətən yüksəkdir. 40-44 dərəcə şimal linglər arasında yerləşir. 40-44 dərəcə şimal linglər arasında yerləşir. Bu şimal hissədir. Bizdə Abşerondan şimaldadır. Səbudur çayı tökülür, düzgündür. Cənub-şərqdən, cənub-qərbdən. Qış aylarında buz bağlar, qışda buz bağlamır. Duzluğun az olmasına Volqa çayı təsiridir. Bu cənuba aid deyil, şimala aiddir. Düzgün cavab oldu 1, 2, 4 cavab oldu Y bəndi. Xəzər dənizinin şimal hissəsi üçün səciyyəvi xüsusiyyətlər. Duzluğu və dərinliyi azdır. Düzgündür, duzluğu da azdır, dərinlik də azdır. Qızılüçən çayı suyun duzluğunu mühüm təsir. Qızılüçən çayı bu cənub-qərbdən gəlir. Səbti İrandan, daha doğrusu Cənub Azərbaycandan. 3. Azərbaycanın Dünya okeanına çıxışı bu ərazidən həyata keçirilir. Şimal hissədən Azərbaycanın Dünya okeanına çıxır. Volqa, Baltik Volqa, Don kanalı vasitəsilə 3 düzgündür. Qış aylarında suyun temperaturu 0 dərəcədən aşağı ola bilər. Bu da düzgündür. Qışda temperatur 0 dərəcədən aşağı düşür. 4 düzgündür. Fjord tipli sahillər Skandinaviyada burada yoxdur. Qızılaq və Qarabozqol körfəzi burada yerləşir. Şimal hissədə deyil. Qızılaq körfəzi deməli Cənubi Xəzərdə Qarabozqol körfəzi Xəzərin şərq hissəsində Türkmənistanda yerləşir. Düzgün cavab oldu 1, 3, 4 cavab oldu A bəndi. Xəzər və Aral dənizləri üçün ümumi olan əlamətləri müəyyən daxili xarici dövlətə aiddirlər. Hər ikisi daxili xarici dövlətə aiddir. Bu, bunlar üçün ümumi olan əlamətdir. Şərq sahilləri sıx məskunlaşmışdır. Xəzərin şərq sahili sıx məskunlaşmayıb. Bu ümumi cəhət deyil. Hər tərəfdən səhərlərlə əhatələnmişdir. Xəzərin ətrafı hər tərəfdən sahillərlə əhatələnməyib. Düzgün deyil. Sahillərində türk xalqlar yaşayır. Aral gölünün ətrafında özbəklər, qazaxlar. Xəzər dənizi ətrafında da məsələn Azərbaycanlılar, türk xalqlar yaşayır. Bu ümumi cəhətdir. Sahillər üçün meşə landşaftı səciyyəvi, sahillər üçün meşə landşaftı səciyyəvi deyil. Yarım səhra landşaftı səciyyəvidir. Ümumiyyətlə cürbəcür landşaftlar var. 6. Onlara Türkdən çayların suyundan suvlarında istifadə edilir. Ən azından Azərbaycanda, İranda, Rusiyada Xəzər Türkdən çayların suyundan suvlarında geniş şəkildə istifadə edilir. Bu da düzgündür, ümumi cəhətdir. Düzgün cavab oldu 1, 4, 6 cavab C bəndi. Xəzər sahilində yerləşən yarımları rəqəmlərə müvafiq ardıcılıqla təyin edin. Birinci yarımada, deməli Qazaxıstanda yerləşən Buzaçı yarımadasıdır. İkinci yarımada Türkmənistanda yerləşən Türkmənbaşı yarımadasıdır. Üçüncü yarımada bizim Abşeron yarımadamızdır. Dördüncü yarımada deməli Türkmənistanda yerləşən Çələkən yarımadasıdır. Cavab oldu. Deməli D bəndi 1 Buzaçı, 2 Türkmənbaşı, 3 Abşeron, 4 Çələkən. Cavab oldu D bəndi. Klasteri tamamlayın. Deməli Çələkən bu olacaq Türkmənistan, 1 Türkmənistan, Miyan-Qala olacaq İran. Deməli Türkmənistan, İran, 1 Türkmənistan, 2 İran. S'də var. S'də deyil. 3 Aqraxan Rusiya düzgündür. 4 Abşeron Azərbaycan düzgündür. 5 Buzaçı Qazaxıstan düzgün cavab oldu C bəndi. Elivin dəyərləməsinə uyğun gələn bəndləri müəyyən edin. Xəzərin mərkəzi, Xəzərin cənubu. Xəzərin ən dərin yeri buradadır. Bu Cənubi Xəzərdədir. 1 gələcək ikinciyə. Orta duzlu 5-10 promil olan mərkəzi Xəzərdir. Xəzərin mərkəzi hissəsidir. 2 gələcək birinciyə. Şərq sahillərində axınlar şimala doğrudur. Xəzərin mərkəzində də, cənubunda da şərq sahil boyunca axınlar şimala doğrudur. Yəni bu hər ikisinə aiddir. Samur və Qudyal çayın eroziya bazisi Xəzərin mərkəzidir. 4 gələcək ikinciyə. 5. Orta duzlu Xəzərin digər sahillərindən daha çox olan Xəzərin cənubudur. 5 aid olacaq ikinciyə. Azərbaycan və Türkmənistan sahillərini əhatə edir. Həm Xəzərin mərkəzi, həm də Xəzərin cənubu. 6 aid olacaq üçüncüyə. Deməli, birinciyə aid oldu 2, 4, ikinciyə aid oldu 1, 5. 2, 4, 1, 5 cavab oldu C bəndi.
Elbin diyagrami əsasən uyğun bəndəri müəyyən Xəzər Aral sahilində yalnız Türk dilli dövləti yerləşir, bu Arala aiddir. Xəzərdə Türk dilli yaşayır, İranda var, Rusiyada var. Daxili xaric tövziyatı olan çaylar türkdür, Arala da türkdür, Xəzərə də türkdür, hər ikisinə. Deməli, şahid olacaq üçüncüyə. Okean seviyesinin yukarıda yerleşen Aral'dır, Xəzər değil. Okean seviyesinin yukarıda yerleşen Aral'dır. 3 ayda olacak ikinciye. Dünkü okeanda kanallar vasıtasıyla birleştiren Xəzərdir. Volga, Baltik kanalıyla Baltik denizde Volga-Don kanalı vasıtasıyla Karadeniz Atlantik Okeanı şamalıştır. Deməli bu 4 ayda olacak Xəzərə. 5 dibinde baş veren tektonik prosesler seviye terörüne sebep olur. Bu Xəzərə aittir. 5 Xəzərə aittir. Sahildə səhra, yarım səhra landşaftı yayılmışdır. Bu hər ikisinin ətrafında səhra da var, yarım səhra da var. Səhra azdır, yarım səhra daha çoxdur. Deməli bu hər ikisinə aiddir. Deməli biri alındı 4, 5, cavab oldu Y bəndi. 2'ye 1, 3, üçüncüye de 2 ile 6. Xəzər dənizində yerləşən ada, yarımada, körfəz və limanın müvafiq sırası müəyyəni. Çirov adadır, anı yoxdur, düzgündür. Suiti yarımada değil, o görə bəndi səhvdir. Suiti adadır. Beybəndə Çirov bizim adadır, biz adadır. Mangistau Qazaxıstanda yarımadadır. Türkmenbaşı Türkmenistan'da körfəzdir. Əncəli İranda limandır, Beybəndə düzgündür. Məntiq arıcılığı müəyyənin bir Xəzər dənizinin səviyyəsi qalxır, 2 dənizin su səthinin sahəsi böyüyür, 3 sahilə yaxın ərazilərdə qurumsların səviyyəsi qalxır, Xəzərin dibində tektonik proseslər güclənir, istehsal sosial obyektlər sıradan çıxır, Xəzər dənizinin səviyyəsi qalxır, dənizin dibində tektonik hərəkətlər baş vermədən Xəzərin səviyyəsi qalxa bilməz. O görə də 4 ilə başladıq. Deməli, dənizin dibində baş verən tektonik, Xəzərin dibində baş verən tektonik proseslər güclənir. Nəticədə Xəzər dənizinin səviyyəsi qalxır 4-1, sonra səviyyəsi qalxdığı dənizin su səthinin sahəsi böyüyür 4-1-2, sahilə yaxın ərazilərdə qurumsların səviyyəsi yüksəlir 4-1-2-3 və nəhayət istehsal sosial obyektlər sıradan çıxır. Cavab oldu C bəndi 4-1-2-3-5 cavab oldu C bəndi. Aşağıda Xəzər dənizinə aid məlumatlar verilib. Bu məlumatlardan hansı Aral, Viktoriya, Eğir gölləri üçün orta əlamət ola bilər? Dünkü okean səviyyəsində aşağıda yerləşir. Dünkü okean səviyyəsində aşağıda yerləşən, deməli Xəzərə aiddir. Aral, Viktoriya, Eğir gölləri üçün orta əlamət ola bilməz. O görə ki, Eğir göl aşağıdadır, Aral, Viktoriya dəniz səviyyəsinin yüksəkləri. 2 sahillərində səhra landşaftı yayılıb. Xəzərdə də, Aralın ətrafında da deməli var, amma Viktoriyanın ətrafı meşədir. Eğirin ətrafı səhra olsa da Viktoriyanın ətrafı meşədir. O yüzden bu ümumi ola bilməz. Daxili xarici tövziyə aiddir. Xəzər, Aral bunlar daxili xarici tövziyə aiddir. Amma Viktoriya, Eğir də daxili xarici tövziyə aiddir. Viktoriya yenə də daxili xarici tövziyə aid deyil. 2 yarımçı yerləşir. Xəzər, Aralda 2 yarımçıdadır. Viktoriyanı ekvator xətti kəsdiyinə görə bu 2 yarımçıda deyil, 3 yarımçıdadır. Eğir göldə, Aral göldə bunlar da 2 yarımçıda deyil. Bu da olmaz. Yerləşdiyi materikə ekvator hava kütlələri təsir edir. Deməli, Xəzərə dənizin yerləşdiyi Avrasiya ekvator hava təsir edir. Aralda həmçinin Viktoriya, Afrikada ekvator hava təsir edir. Eğir gölü Avstraliyanın iqliminə ekvator hava təsir edir. O görə də 5 düzgün oldu. Xəzər aid məlumat, bu məlumatdan hansı Aral, Viktoriya, Eğir gölü üçün ortaq əlamətdir. Bu Aral, Viktoriya, Eğir üçün ortaq əlamət oldu. Yerləşdiyi materikə ekvator hava kütlələri təsir edir. 5. Xəzər dənizinin hissələrinə aid əlamətlərə görə Eylül diaqramında doğru uyğunluğu müəyyən edin. Şimal hissəsi, cənub hissəsi, mərkəz hissəsi. 4-dəki hamısına aid. 4 ölkənin sahilini yuyur. Mərkəz hissədə, deməli Azərbaycan, Rusiya, Türkmenistan, Qazaxıstan. Bu mərkəz hissə ətrafında İrandan başqa bütün ölkələr var. Deməli bir gələcək, üçüncüyə mərkəz hissəyə. Duzluğu, Orta Okean duzluğundan aşağıdır.
Bütün Xəzərdə duzluq, orta-okean duzluğu 35 promildən azdır. Deməli, 2 gələcək 4-cüyə. Duzluğu daha çoxdur, cənub hissədə duzluğu daha çoxdur, 3 gələcək 2-ciyə. Bu hissə gölə, bu hissədə gölə ən çox su gətirən çay düşdür. Volqa ən çox su gətirən Volqa çayıdır. Bu da Şimali Xəzərə aiddir. Deməli, 4 gələcək 1-ciyə. Deməli, 1-ciyə 4, 2-ciyə 3, 3-ciyə 1, 4-ciyə 2. Cavab oldu Y bəndi. 1-ciyə 4, 2-ciyə 3, 3-ciyə 1, 4-ciyə 2. Respublikamızın təbii şəraitinin və təsərrüfatının formalaşmasına Xəzər dənizinin təsiri. Suvarma ikinciliğinin inkişaf ettirilməsine şərait yaradır. Bu səhvdir. İqlimdə yumuşatıcı təsir göstərir. Doğrudur. Tropik hava kütlələrin qarşısını alır. Heç bir hava kütləsinin qarşısını almır. Xəzər dənizi müxtəlif sənaye sahələrinin inkişaf etdirilməsine imkan yaratır. Doğrudur. Nəqliyyatdır, sənayenin bir çox sahələrinin hasta sənayesinin inkişafına şərait yaradır. Düzgündür. Davamlı gəlmə prosesini gücləndirir. Mənasız cavabdır. Nəqliyyat ticarət əlaqələrini genişləndirməyə əlverişli şərait yaradır. Doğrudur. Düzgün cavab oldu. 2, 4, 6. Xəritə çıxımda işarələnmiş əraziyə aid olan xüsusiyyətləri müəyyən edin. İşarələnmiş ərazi Cənubi Xəzərdir. Yaylarında suyun temperaturu 25-28 dərəcə arasında dəyişir. Bu düzgündür. Sahil xətti daha çox parçalanmışdır. Sahil xətti ilə də çox parçalanmayıb. Ən dərin yer Lənkəran çökəyi 1025 metr buradadır. 3. Orta duzluq 10-13,5 promil arasında dəyişir. Bu da doğrudur. Bakı Aktau dəniz yolu buradan keçir. Buradan keçmir. Bakı Aktau mərkəzdən, bir də şimaldan keçir. Səhvdir. Orta duzluq 5-10 promilə bərabərdir. Bu da mərkəzi hissəyə aiddir. Bura aid deyil. Düzgün cavab oldu 1, 3, 4. Xəritə çıxımda işarələnmiş əraziyə aid olmayan xüsusiyyətləri seçin. Cənubi Xəzərə aid olmayan xüsusiyyətlər cənubdur. Qış aylarında temperatur 10-12 dərəcə arasında dəyişir. Qışda temperatur 10-13 dərəcə arasında dəyişir. Bu səciyyəvidir. Qış aylarında donur. Bu səciyyəvi deyil. Su hövzəsinin ən dərin yeri burada yerləşir. Xəzərin ən dərin yeri buradadır. 1 kilogram suyundan 13,5 qram duz əldə etmək olar. Bu da səciyyəvidir. Bakı Aktau dəniz yolu buradan keçir. Buradan keçmir. Bunu götürəcəyik. Orta duzu 5-10 promilə bərabərdir. Bu da mərkəz hissəyə aiddir. Bura aid deyil. Deməli, burada səciyyəvi olmayandır. Bunu götürəcəyik. Düzgün cavab oldu 2, 5, 6. Uyğunluğu müəyyən. Xəzərə şimaldan tökülür. Deməli, Biləşçay tökülür qərbdən. A gələcək qərbə, 2-yə. Səpudru tökülür cənubdan, İrandan. Volqa tökülür şimaldan. Ural tökülür şimaldan. Kür tökülür qərbdən. Deməli, 1-ə C-dir, 2-yə A-yı, 3-ə də B. Uyğunluğu müəyyən Xəzər dənizinə tökülür çaylar. Emba tökülür şimaldan. Emba tökülür şimaldan. Terek tökülür qərbdən. Samur tökülür qərbdən. Ural tökülür şimaldan. Atrek tökülür cənub şərqdən. Düzgün cavab oldu. 1-ə A, D, 2-yə B-si, 3-ə də Y. Uyğunluğu müəyyən eroziya bazisi çaylar. Deməli, Qudyal çayın eroziya bazisi Qudyal çayı Xəzərdir. Qoşqar çayın eroziya bazisi Kürdür. Köndələn çayın eroziya bazisi Arazdır. Giran çayın eroziya bazisi Arazdır. Qanxın eroziya bazisi Kürdür. Deməli, 1-ə A, 2-yə B, 3-ə də C-dir. Xəzər dənizinin hissələrinə uyğun xüsusiyyətləri müəyyən edin. Deməli, 1 şimal hissə, 2 mərkəz hissə, 3 də cənub hissə. Suyunun orta duzluğu daha yüksək olan 3-dir. A gələcək 3-ə. Ən dərin yeri Dərbənd çökəyi olan mərkəz hissədir. B gələcək 2-yə. 2 ilin qurşağında yerləşir. 2 ilin qurşağında yerləşən yeni mərkəz hissədir. Subtropikdə və mülayimdə. Daha yüksək coğrafi enlikdə yerləşən aydınçı şimal hissə. Şərq düzənliyi geniş yer tutur. Bu da şərq düzənliyi geniş yer tutur şimalda. 7 gələcək 1-ə. 1-ə D, E, 2-yə B-si, 3-ə də A. Xəzər dənizinin hissələrinə uyğun gələn xüsusiyyətləri müəyyən edin. Yenə də 1 şimal, 2 mərkəz, 3 cənub. Suyun orta duzluğu ən aşağıda 1-ə şimalda. Ən dərin yeri bu hissədir 3-də. Lənkəran çökəyi. Dərbənd çökəyi burada yerləşir mərkəz hissədə.
2'de. Buxarlanma və orta duzlu daha yüksəkdir cənubda. D gələcək 3'e. Bu isə yalnız 2 ölkənin sahilini yuyur, 2 ölkənin sahilini yuyan ancaq şimal hissəci Qazaxıstanla deməli Rusiyanın sahilini yuyur. Deməli 2 ölkənin sahilini yuyan Y gələcək 1'e. Deməli 1'e gəldi A'yı, 2'ye gəldi C, 3'e də gəldi B. B'de. Deməli bununla da coğrafyadan 2025-ci il test toplusunun bütün testlərinin təhlilini vermiş oldum. Hamısı deməli playlistdə verilib 57, 58 deməli videodur. Burada bütün deməli test toplusunun bütün testlərinin təhlili verilib. Bu qədər.